erməni Telegram kanallarında Rusiya ordusunun Azərbaycan-Ermənistan sərhədinə yerləşdirilməsi ilə bağlı fotolar paylaşılır. Qeyd edilir ki, Rusiya ordusu hazırda Qubadlı ilə həmsərhəd olan Qafanda hərbi şəhərciklər qurur. Xatırladaq ki, Ermənistanın Türkiyə və İranla sərhədlərini də Rusiya sərhədçiləri qoruyur. Bakı metrosunun 28 may stansiyasının giriş sahəsində tüstülənmə olub. Bu barədə Yeni Avaz Kamaq Bakı metropolitenindən məlumat verdi. Bildirilib ki, bu səbəbdən qısa müddət ərzində yüksək gərginlik xətləri ayrılıb. Məlumata görə, Həzi Aslanov 28 may istiqamətində qatarların hərəkəti məhdudlaşdırılıb. Hazırda Cəfər Cabbarlı Xətai istiqaməti istisna olmaqla Bakı metropolitenin xətlərində qatarların hərəkətini tənzimlənməsi təmin olunur. Yəni digər istiqamətlərə yüksək gərginlik verilir.